Ay Allah. Ay, sən cahilsiniz doğrudan da. Onun dövlət qurumu işləməlidir. Ay xanım, cahil O nə yox, deməkdir? siz İlham Əliyev qapı-qapı düşməməlidir, neynəməlidir? Bu nə düşüncədir? Ha, Bu bala, nə bu düşüncədir hakimiyyəti gəzdirirsən deyir. özündə? İşləyən insan bu yerdə iş axtarır, işləsən Nə özümə deyirəm gəlirlərimiz ki, görə Azərbaycan zəngin ölkədir. Bütün belə kaçarkalar Hayır. neft Ekranı çıxır, bəzən. Azərbaycanda, Azərbaycan xahiş edirəm. Azərbaycan, mən Sən söyləyim. gəl bir Azərbaycanda gün, ham, bir ay dəqiqə, xanım, bir dəqiqə xahiş edirəm də. Sən bir dəqiqə mənə qulaq as. Gəl Bayıl ərazisində bir sən diqqətlə bax Bayıl ərazisində. Elnur bəy, hamısı əxlaqsızlıq yuvalarıdır. Dəfələrlə bunu mən demişəm. Bəli. Dəfələrlə İlham efirlərdə Əliyev demişəm ki, günahı nədir? 15 Çünki manata araşdırmışam, çünki qarda qadınlar var özü- orada. Hə. O qadınların yola düşmə səbəbi sən nədir? Harda iş O var? İşsizlik. Deyirsən iş var. Bir dənə- İş Əxlaqsızlıq yoxdur. yuvaları olan ölkədir bura. Ay, bir dənə mən söyləyim. Niyə bura? Azərbaycanda bu günləri iş olsa, Amma bir dənə